Bu mövzuda Bakı sakinlərinin də fikirlərini soruşmuşuq. Onlardan soruşmuşuq ki, Əliyevlə Paşinyan görüşərlərsə, bu müzakirədən nə gözləmək olar? Cavabları izləyək. Sonra yaxsın prezidentimiz bir nəticə almaq lazımdır. Hamı kimi mən də bir müsbət nəticə gözləyirəm. Bir özəm də ki, bir Qarabağlı kimi. Mən də istəyirəm ki, yaxın gələcəklə öz doğma torpaqlarımıza qayıdaq. Başqa bir şey gözləmirəm. Onlar elə əvvəlki kimi də yenə də bizim hökumətimizə boş vədlər verəcəklər. Heç bir şey yoxdur. Bizim dövlətimizin, torpağımızın qayıtması ordusunun əlindədir. Açar onun əlindədir. Bu vaxtki görüşlərdə nə olub ki, bundan sonra nə gözləyək, qardaş? Belə bir prezidentimiz var, İlham Əliyev. Yəni, ulu öndərimiz Heydər Əliyev, onun davamçısı İlham Əliyev. Yəqin ki, yaxşı olar. Məncə, yəni ki, bunun həll yolu yoxdur. Daha 25 il keçib nə olacaqsa, bundan sonra məncə heç nə mümkün deyil torpağa geri qayıtmaq.